Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Köhnə bazara yaxın. Qanuni iki otaqlı kubzalı mənzildə yerləşir 16 mərtəbəli yeni tikilmiş binanın 13-cü mərtəbəsində. Çəkilişə başladıq mənzilin qonaq otağından. Bura mənzilin dəhlizidir. Burada giriş qapısı yerləşir. Bura isə mənzilin sanitar qovşağıdır. Tam yaşayışlı binadır, qaz, su, işıq fasiləsizdir. İşlək iki lifti var. Geniş həyət yanı sahəsi mövcuddur. Bura mənzilin yataq otağıdır. Buradan mənzilin açıq balkonundan çıxış var. Mənzilin ümumi sahəsi 82 kvadrat metrdir. Qanuni iki otaqdan ibarətdir. Bura mənzilin mətbəxidir. Mətbəxdən də balkona çıxış var. Sənəd kupçadır, qiymət 122 min manatdan satışa çıxıb. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.